Reala baxırsınız. Biz indi yol infrastrukturundan danışacağıq. Bilirsiniz ki, bu istiqamətdə ölkəmizdə xeyli layihələr həyata keçirilir. Hətta ötən gün Prezident İlham Əliyev Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun yenidən qurulmuş 7,5 kilometrlik hissəsində yenidən qurma işləri ilə tanış olmuşdu. Elə mövzumuz da bununla bağlı olacaqdı. Beləliklə, Avtomobil Yolları Dövlət Agentliyinin Baş İdarəsinin rəis müavini Hidayət Rüstəmovla söhbətimizi davam etdirəcəyik. Xoş gördük. Çox sağ olun. Bu yolun əhəmiyyətinə istəyərdim ki, danışaq. Bu nədən ibarət olacaq bunun əhəmiyyəti? Bildiyiniz kimi, Azərbaycanın ərazisindən bir sıra beynəlxalq nəqliyyat dəhlizləri keçir. Onlardan biri də, deməli, şimal-cənub nəqliyyat dəhlizidir. Bu, İran sərhədi ilə Rusiya sərhədini birləşdirən yoldur. Və bu yolda son illərdə hərəkətin intensivliyi həddindən artdığından Cənab Prezident tərəfindən qərar qəbul edildi ki, bu yolda yenidən qurma işləri aparılmalıdır və yeni asfalt beton örtüklü 4 hərəkət zolaqlı yolun da çəkilişini başlamaq lazımdır. Dünənləri bildiyiniz kimi Cənab Prezident tərəfindən həmən yola baxış keçirildi. Burada yollar mərhələlərlə aparıldı. Birinci Xırdalan dairəsində deməli əlavə tunellər tikildi. Bildiyiniz kimi orada 2 tunel var idi. Əlavə də 2 tunel tikilməklə indi şəhərdən çıxanda 4 çıxış, 4 də giriş yolu alındı və bundan əlavə sağ və sol tərəfdə əlavə 2 yolun üstündən 2 dənə sağ tərəfə, 2 dənə də əksinə istiqamətdə də nəqliyyat vasitələri üçün deməli yollar tikildi. Bundan əlavə həmin Xırdalan dairəsinə yaxınlıqda bir dəmir yol körpüsü var idi. Bu körpünün dayaqları yolun hərəkət hissəsində düşdüyündən deməli nəqliyyat vasitələrinin sıxlığı yaranırdı. Ona görə bizim agentliyin tərəfindən həmin körpü söküldü. Bir aşırımlı yeni dəmirdən körpü tikildi ki, bu da həmən hissədə nəqliyyat vasitələrinin maniyyəsiz, tıxac olmadan sərbəst hərəkətinə şərait yaradı. Ondan sonra Cənab Prezident yeni tikilən Bakı-Rusiya sərhədi yolunun ilk 30 kilometr hissəsinin baxış keçirdi və həm də açılışını etdi. O yol ödənişli yol kimi tikilir. Deməli, yolda heç bir kəsişmə yoxdur. 4 hərəkət zolaqlıdır. Bütün kəsişmələr körpülərlə və yeraltı keçiddən olur. Yaxınlıqdakı şəhərlərə, kəndlərə giriş-çıxış ancaq körpülər və qovşaq vasitəsilə həyata keçirilir. Deməli, qiymət tənzimlənib bu məsələdə? Qiymət Tarif Şurası tərəfindən tənzimlənəcək. O hələ müzakirə olunacaq. Ancaq dediyim kimi ilk 30 kilometr artıq hazırdır. Nümunə kimi Cənab Prezident özü baxdı və bunun açılışını elədi. Bu yolun ümumi uzunluğu hardasa 150 kilometr olacaq və onun son hissəsində də son tamamlama işləri gedir. Sonuncu 60 kilometr və qalan hissələrdə də biz inandırıq ki, gələn ilin ikinci yarısında yəqin ki, yol bu 150 kilometrlik yeni yol tamamilə istifadə veriləcək. Yoldan elə söz düşmüşkən, yəqin tamaşaçılarımız üçün də maraqlıdır. Qarabağda çəkilən yolların vəziyyəti, ümumiyyətlə, orada işlər nə yerdədir? Deməli, elə müharibə gedə-gedə ilk azad olunan bizim Tərtər rayonunun Çaylı Su Qovuşan hissəsindəki işğaldan azad olundu. Cənab Prezident tapşırıq verdi ki, o yolun təmirinə başlayın, bərpasına. Doğrudan da yol çox pis vəziyyətdə idi. Təsəvvür edən 30 ildir baxımsız qalan yol necə ola bilər? Və bizim agentlik idarələri sürətlə bu işə başlanıldı və artıq yolun Tərtər, Çaylı, Su Qovuşan və Talış qəsəbəsinə kimi olan hissəsi asfaltdan örtüklə, tikilməklə istifadə verilibdir. Son tamamlama işləri aparır. Və qərara gəldik ki, Cənab Prezidentin razılığı ilə o yolu Göronboy rayonu Tapqara qoyunlu və Naftalan rayonunda sanatoriya var. Sanatoriya qədər, Naftalan rayonuna qədər uzadaq. Bununla da Tərtər, Göronboy, Naftalan arasında yeni bir bağlantı əmələ gəlmiş olur. Ondan sonra Cənab Prezident
Füzuli rayonuna sefer ederken orada karar kabul ettik ki, daha doğrusu tapşırık verdik ki Şuşa'ya yeni, müasir, birinci dereceli, 6 hareket zolaklı, minimum 4-6 hareket zolaklı yeni yol çekilsin. Bu yolun da tikintisi de süratle başlamış. Yolun uzunluğu hardasa 100 kilometre yakın olacak. Ve dediğim gibi çok süratli olacak, keyfiyetli olacak ve o dağlık ve meşeli araziden geçtiğine göre çok menzereli bir yol olacak. Bu yolun da tikintisi çok süratle devam ettirilir ve inanırız ki gelen yılın ortalarında yakin ki bu yolu da biz tikintisini başa çatdıracağız. Bundan sonra işgalden azad olunmuş bizim Kəlbəcər rayonuna mütləq yeni bir yolun çekilişi olduqca vacibdir ve Göygöl'den Kəlbəcər'e böyle bir yolun Murov dağını aşmakla çekilmesi variantı üzerinde iş gedir, layihelendirme işleri aparılır ve inanırız ki bu yolun da tikintisine yakın vaxtlarda biz başlayabileceğiz. Kəlbəcər'e, yol Kəlbəcər'e çatdıqdan sonra oradan da içi suya, haradasa 22 kilometrede içi su. Deməli bizim güzel o içi suya da yolu çekilişini devam ettireceğiz. Ondan sonra Kəlbəcərdən Laçına, Laçından Qubadlıya və Horadizdən deməli bizim Mincivana kimi olan yolu da yeni tras üzrə yenidən birinci dərəcə səviyyəsində tikilməsi kimi tapşırıqlar da bizim qarşımızda durur.